Ne kadar hayasız olasan ki bir başa Cavanşir Feyziyev'e deyirəm burada. Buradan ötürü geri plan London'da ne geldi eləyirsən. Sən hiç olmasa çıx kişi kimi denen ki söylemişəm arasında durur. Ya da çıx denen ki mən imtina eləyirəm. Deməli kim deputat oldusa çıxıb küçədə hamını təhqir eləyə bilər, hamını soya bilər, hamını oğru, bandit adlandıra bilər və deputat toxulmazlığı var deyənə buna deyilməməlidir. Zaur Qaribovlu bu ilin fevral ayında deputat Cavanşir Feyziyevin şəxsinin, jurnalistlərin və bəzi ictimai siyasi fəalların adlarını çəkərək yazdığı təhqir dolu paylaşımı ilə bağlı məhkəməyə müraciət etmişdi. 3 dəfə təxirə salındıqdan sonra nəhayət məsələ ilə bağlı 11 may 2022-ci il tarixində Nəsimi rayon məhkəməsində məhkəmə prosesi keçirilib. Zaur Qaribovlu və yazdı adı keçən şəxslərdən biri olan jurnalist Əvəz Zeynallı məhkəmənin gedişatı barədə müsahibə verib. Onların sözlərinə görə məhkəmədə bildirilib ki, sözü gedən yazı şəxsi deyil, ümumiləşdirilmiş yazıdır və Cavanşir Feyziyev tərəfindən yazılmış olduğu dəqiq deyil. Eyni zamanda Cavanşir Feyziyevin deputat olduğu üçün toxunulmazlığı olduğu vurğulanıb. Təfərrüatlar video reportajda. Bugün məhkəmə 3 dəfə təxirə salınmışdı. Bugün nəhayət ki, hörmətli möhtərəm hakim Azər Tağıyev məhkəməyə hazırlıq iclası keçirdi. Və bir saat, təxminən 40 dəqiqə, bir saat, hə? Təxminən bir saat gözlədik. Bir saat müşavirəyə gedən qaydandan sonra dedi ki, bəs burada verdiyiniz əsaslar əsas deyil, biz nə bilək ki, onu Cavanşir Feyziyev yazıb. Biz isə mətbuatda çıxan materialları verdik və hakimə qeyd elədik ki, qarşı tərəf təkzib verməyib ki, bunu mən yazmamışam. Hətta qarşı tərəfin vəkili belə qeyd elədi ki, vəkilə sual verdi ki, bunu Cavanşir Feyziyev mi yazıb? O demədi ki, Cavanşir Feyziyev yazmayıb. Dedi ki, yazıb amma bu ümumiləşdirilmişdir, bu Zaur Qəriboğluya aid deyil. Belə bir söz dedi. Ümumiləşdirilmişdir. Hə. Biz ümumiləşdirilmişdir. Yəni orada mən və mənim vəkilim də qeyd etdi ki, necə aid deyil ki, orada Zaur Qəriboğlunu dələduzluqda, nə bilim, kiçik rekerçilikdə, nə bilim, oğurluqda ittiham eləyir. Vəkil bir daha qeyd elədi ki, ona aid deyil, ümumiləşdirilmiş fikirdir. Nəysə, hakim Azər Tağıyev bir saatlıq müşavirədən sonra qərar verdi ki, bu sübut deyil. Bu, biz bilmirik, bunu Cavanşir Feyziyev yazıb, yoxsa Cavanşir Feyziyev yazmayıb. Sonra deputat toxunulmazlığı söhbəti də oldu orada bir an. Orada da qeyd elədi ki, başa düşmədi. Deməli, kim deputat oldusa, çıxıb küçədə hamını təhqir eləyə bilər, hamını soya bilər, hamını oğru, bandit adlandıra bilər və deputat toxunulmazlığı var deyənə buna deyilməməlidir. Ona görə mən buna etiraz elədim, elə məhkəmə zalında da elədik və bu işi dediyimiz kimi, düz axıra qədər aparacaq. Apellyasiyaya da verəcək, Ali Məhkəməyə də verəcək, lazım olacaqsa Avropa Məhkəməsinə də verəcək. Adam hal-hazırda da Azərbaycanda deyil, vəkilinin dediyinə görə İngiltərədə gedən məhkəmə proseslərində iştirak eləmək üçün ora gedib. Və bu necə deputatdır ki, bunun bu biznesdən ötürü bu gedib orada açıq şəkildə görsənirdi. Azərbaycan qanunvericiliyində deputat biznesdə məşğul olmamalıdır. Amma bu İngiltərədə məhkəmə proseslərində iştirak etmək üçün ora gedib. Amma Azərbaycan məhkəməsini saymır, hansı ki xüsusi ittiham qaydasında verilmiş işdə xüsusi ittihamçı kim ittiham olunursa, iddia olunursa, həmin adam ilk iclasdan iştirak eləməlidir. Əvəz bəy, biz neçə dəfə xüsusi ittiham qaydasında bizi məhkəməyə veriblər, məhkəmənin qərarı olub ki, şəxsən gəlməlisən, iştirak eləməlisən, çünki bu xüsusi ittiham qaydasındadır. Dördüncü məhkəmədir ki, Cavanşir Feyziyev nəinki Azərbaycan dövlətinin qanunlarını, heç Azərbaycan məhkəməsini də saymadığını bir daha göstərdi. Deməli, çox acınacaqlı bir durumla qarşı-qarşıyayıq. Nədir bu acınacaqlı durumlar? Mən bunu birbaşa buradan sahibə Qafarovanın diqqətinə çatdırıram və ölkə rəhbərliyinin diqqətinə çatdırıram. Deməli, bu deputatlar hardan nə vaxt ağ ilq oldular? Deməli, bunlar bizi məhkəməyə verir, məhkəmə hakimiyyəti. Bəli. Heç düşünmədən məhkəmələri icraata götürürlər. Deməli, deputat bizi məhkəməyə verə bilər, amma biz deputatı məhkəməyə verəndir. Nə qədər həyasız olasan ki, birbaşa Cavanşir Feyziyevə deyirəm burada. Buradan ötürü geri plan Londonda nə gəldi eləyirsən. Sən heç olmasa çıx kişi kimi denən ki, söylemişəm arasında durur. Ya da çıx denən ki, mən imtina eləyirəm. Sən uşaqsan, deməli, bura gəlmiş ki, məhkəmə deyil ki, hələ işimizə bax. Artıqlamasından bir də bizi söylüyor. Ki, mən bunu ona görə dedim ki, hamınız özünüzdə hiss edəsiniz. Sonra bunun qulağını dartıblar Milli Məclisdə və digər yerlərdə. Bu qulağı dartandan sonra bu adam onu silib. İndi həyasızcasına gəlirlər məhkəməyə, deyir, o mən deyiləm. O biri var idi o vaxtı. O deyirdi, mən deyiləm. İndi mən bunu başa düşmürəm. Sən deputatsan, qardaş, sən bizi söhübsən, çıx mərdanə denən ki, mən sözümün dalından qaçmıram. Aa, sən sözünü yeyibsən, çıx denən ki, uşaqlar, oldu, bitdi, biz də bunu başa düşək.
Mən də verəcəm məhkəməyə. Bəxtiyar Hacıyev də verib, Zaur bəy də verib. İndi vəkil deyir ki, ümumiləşdirilmiş məsələdir. Siz bizlə məzələnirsiniz. Siz bu millətlə doluyubsunuz siz. Mən başa düşmürəm. Deputatlar lotudur. Etibar Əliyevi 59 saniyə, 59 saniyə icraata götürdünüz siz. Buyunuzu var Etibar Əliyevin. Deməli bizi söyəcəklər. Biz hüququmuzu müdafiə edəcəyik. Onları götürməyəcəksiniz. Amma biz məhkəməyə verəndə siz icraata götürmürsünüz. Deputatdır, toxunulmaz. Deputatın küçədə cəmaatı söyə bilər. Deputatın toxunulmazlığı Milli Məclisin içindədir. Maraqlısı bilirsiniz nədir? Mən indi bir şey qeyd edeyim ki, Cavanşir Feyziyevin vəkili belə məhkəmə zalında da qeyd elədi ki, mən indi də müxalifətçiyəm. Dedi ki, mən deməli gör Azərbaycan müxalifətinə doğrudan eşq olsun ki, İqtidarın bir vəkili belə yoxdur. Müxalifət onu müdafiə eləyir. Ona görə mən onun vəkilinə heç bir iradım olmadı. Bizim dostumuzdur. Amma nə də olsa hər şey öndədir, göz önündədir. Məhkəmə davam eləyəcək, apellyasiya da verəcək dediyim kimi Ali Məhkəməyə də düz Avropa Məhkəməsinə qədər ki, bu adam ya çıxsın desin ki, necə ki vəkili deyir, o ümumiləşdirilmişdir. Elə cəsarətli oğlandı, çıxdı da 18 jurnalistə söylədi. Denən ki, mən yazmamışam. İmtina elə. Ya da imtina eləmirsənsə, təkzib vermirsənsə, o zaman məhkəmədə cavab verərsən. Azərbaycanda mətbuatın problemləri göz qabağındadır. Bunu davamlı deyirik və gündən günə, ildən ilə, aydan aya mətbuata təzyiqlər, mətbuatla bağlı problemlər daha da artır. Oliqarx məmurları maliyyələşdirdiyi mətbuat orqanları var ki, bunlara hər cür imkanlar tanınır. Xaricdə maliyyələşən mətbuat qurumları var ki, bunlar da yəni, çox təbii olaraq maliyyə aldıqları dövlətlərin maraqlarına xidmət edirlər. Yerdə qalan çox az sayda öz gücünə müstəqil şəkildə fəaliyyət göstərməyə cəhd edən mətbuat qurumlarımız var ki, Zahir bəy də onların timsalında məhkəmələrə çəkilir, sınaqlara çəkilir, imkanları məhdudlaşdırılır, reklam bazarı bağlına məhdudlaşdırılır və nəticədə də bu tip olaylarla müstəqil mətbuat belə deyək, davamlı olaraq məhkəmə çəkişmələrində güc sərf edir, vaxt sərf edir, enerji sərf edir. Çox sağ olun. Hə, polislər də buradalar. Mən elə gedək Milli Məclisin rəhbərliyinə biz yenə müraciət edirik. Milli Məclisin rəhbərliyi, Milli Məclisi mətbuata düşmən olaraq görürsə o ayrı məsələ. Amma yoxsa mən Milli Məclisin bu məsələlərə reaksiya bildirməsini istəyirəm.